sentyabrın 29-u könüllü olaraq Beyləqan Korpusunun Füzuli istiqamətindən könüllü olaraq döyüşə daxil olmuşam. Alxanlı, Qaraxanbəyli, Merdini döyüşlərində iştirak eləmişəm. Qaraxanbəylidə daxil olduq, orada minomet ateşinə tutulduq. Daha sonra Merdiniyə hücuma keçdik və axşam Merdini kəndini götürdük. Səhərsi gün, səhər saat 6-7 radələrində düşmən bizi mühasirəyə aldı. Bir gün qabaq Qaraxanbəyli istiqamətində 6 dənə maşın götürmüşdü, silah və sursatları ilə dolu. Həmin silah sursatı yanımıza daşımışdıq. Və həmin müddət ərzində həmin sursatdan istifadə edərək kömək gələnə kimi özümüz sağ qalma mücadiləsini verdik. Ancaq ayaqdan, bir də qoldan ateş açırdılar ki, o yaralansın, onun yanına kim köməyə gəlirsə, onu da yaralasınlar. İki nəfəri çıxardandan sonra birinin remenlə, kəmərlə yarasını sıxdı, birini də batinkanın ipi ilə. Onun ayağını sardım, ondan biraz sonra da mən vuruldum. 5.45 kürək nahiyyəmdən yaralanmışam, daxil olub, ben nahiyyəmdən çıxıb, Cənab Ali Baş Komandan tərəfindən Vətən Müharibəsi iştirakçısı və Cəsur Döyüşçü medalları ilə təltif olunmuşam. Hal-hazırda Uşağın Rehabilitasiya Mərkəzində mütəmadi olaraq müalicələrimi keçirdirəm. Fürdoxanın yaşayış kompleksində 2 otaqlı mənzillə və avtomobillə təmin olunur. Vətənin qeyrəti, namusu üçün, öz başımızın uzalığı üçün Ali Baş Komandanın rəhbərliyi ilə həmin yola daxil olduq. Şükürlər olsun da bu mübarizədən alnı açıq, başı dikdə çıxdıq.